ordumuzun Kəlbəcər və Laçın rayonları istiqamətində mövqelərinə müxtəlif çaplı atıcı silahlar, minatanlar, artilleriya qurğuları və qumbaratanlardan intensiv atəşə tutaraq döyüş postlarımıza hücum edib. Nəticədə Azərbaycan ordusunun 2 hərbi qulluqçusu yaralanıb, yaralılara dərhal ilkin tibbi yardım göstərilib, hazırda onların həyatına heç bir təhlükə yoxdur. Ermənistan silahlı qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq məqsədi ilə Kəlbəcər və Laçın istiqamətində yerləşən bölmələrimiz tərəfindən dərhal təxirə salınmaz əməliyyat tədbirləri həyata keçirilib. Əvvəlcə qarşı tərəfin hərəkəti məhdudlaşdırılıb, onun qüvvə və vasitələrinə zərər vurulub. Görülmüş qəti tədbirlər nəticəsində Ermənistana məxsus tank əleyhinə qurğu və minatan məhv edilib. Bundan başqa erməni hərbçiləri təksilah edilərək saxlanılıb, xeyli sayda müxtəlif çaplı silah və külli miqdarda sursat qənimət kimi ələ keçirilib. Qarşı tərəfin təxribatlarının dəf edilməsi məqsədi ilə Azərbaycan ordusunun bölmələri adekvat tədbirlər görür. Geniş miqyaslı təxribat törətməklə qısa müddətdə üstünlüyə nail olmaq istəyən Ermənistan hərbi bölmələrinin hücumu əməliyyat taktiki baxımdan tam iflasa uğrayıb və rəsmi İrəvanın növbəti təxribat cəhdi uğursuzluqla başa çatıb. Nazırda sərhəddə vəziyyət gərgin olaraq qalır, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Müdafiə Nazirliyi tərəfindən vəziyyətlə bağlı ictimaiyyətə mütəmadi olaraq məlumat veriləcək.